Xalq artisti Ənvər Həsənovun Dövlət Film Fondunda yaradılmış arxivinə görkəmli sənətkarın uzun illər topladığı 700-dən çox fotoşəkil, kinosenarilər, afişa və kinoplakatlar, qəzet, jurnal və digər sənətlər daxildir. Xalq artisti Ənvər Həsənov tərəfindən Azərbaycan Film Fonduna təhvil verilən təkcə fotoşəkillər deyil, eyni zamanda bir sıra sənətlərdir. Məsələn, bu qovluğun içərisində Azərbaycan filminin qızıl dövrlərinə aid sənədlər, ssenarilər saxlanılır. Məsələn, bu ssenari Biz Qayıdacaq bədii filminin ssenarisidir. Rejissoru Elxan Qasımov olan film 2006-cı ildə çəkilib. Daha sonra Cavad Xan filmi, eyni zamanda Dərviş Parisi Partdadır bədii filmidir. Rejissoru Kamil Rüstəmbəyov, Şamil Mahmudbəyov olan film 1976-cı ildə çəkilib. Film fonddan bizə verilən məlumata görə vaxtilə rejissorlar tərəfindən bu ssenarilər, bu tarix aktyora təhvil verilib, yəni Ənvər müəllimə Həsənova. Aktyor da bu ssenariləri bugünə qədər qoruyub saxlayıb və hal-hazırda da film fonda təhvil verib. Bizdə artıq 2 ildir ki, şəxsi arxiv fondlar layihəsi həyata keçirilir. Bu layihə çərçivəsində bizim Azərbaycanın görkəmli kino xadimləri, yəni bura rejissorlar, aktyorlar, operatorlar, eyni zamanda səs rejissorları və başqa kino sahəsinin yaradıcı insanları daxildir, onların şəxsi arxiv fondlarını yaradırıq. Və bu fondlar əsas nə üçün lazımdır? Bu fondların qiyməti ondadır ki, həmin o şəxslərin həm yaradıcılıq hissi, həm onların həyatı, həm onların fəaliyyəti onların arxivlərində öz əksini tapır. Xalq artisti Ənvər Həsənov 50-dən çox filmdə Torpaq, Dəniz, Ot, Səma, Uşaqlığın Son Gecəsi, Dəli Kür, 7 Oğul İstərəm, Bizim Küçənin Oğlanları, Səmt Küləyi, 4 Bazar Günü, Xoşbəxtlik Qayğıları, Dərviş Parisi Partdadır, Arxadan Vurulan Zərbə, Babək, Gözləməni, Birisi Gün Gecə Yarısı, Qanlı Zəmi, Doğma Sahillər kimi ekran əsərlərinə çəkilib. Mənə bax, qız xeylağına elə baxma olmaz ha, yaxşı deyil. Necə? Pişik kimi martlamışsın onu. O cür ki, qıza baxdın ha, bax bu ölsün, neynəsən hamısı boşa çıxacaq. Axmaq. Aa, böyük qardaşımsan da, canın sağ olsun. Bizim çox görkəmli Azərbaycanın istedadlı kino aktyoru, xalq artisti Ənvər Həsənov da, biz ona da müraciət elədik ki, bəs onun çox zəngin arxivi var və Ənvər Həsənov uzun illər Azərbaycan kinosunun tarixi ilə bağlı arxivlər yığıb saxlayıb ki, onları bizə təqdim etsin. Xatırladaq ki, ötən bir il ərzində Dövlət Film Fondunda xalq artistləri Rasim Ocağov, Eldar Quliyev, Leyla Bədirbəyli və digər incəsənət xadimlərinin ümumilikdə 20 şəxsi arxiv fondu yaradılıb. Günlar İlqar qızı, Ramin Qoca, Telesəhər.